Salam, mən Sadova Məhəbbət, Azərbaycan Dili və Ədəbiyyat müəllimiyəm. YouTube kanalımda da mən sizlər üçün həm Azərbaycan dilinə, həm də ədəbiyyata aid video dərslər çəkib paylaşıram. Bundan əvvəlki mövzumuz həmcins sözlərdə ümumiləşdirici sözlər haqqında olmuşdu. Bu dərsimizdə isə biz əlavə haqqında, əlavələr haqqında danışacağıq. Lakin dərsin izahına keçməzdən əvvəl kanalıma abunə olub, videoların rəy bölməsində fikirlərinizi yazmağı unutmayın. Keçək dərsin izahına. Əlavələr. Əlavələr nədir? Əlavə nəyə deyirik biz? Özündən əvvəl gələn üzvün mənasını izah eləyən, aydınlaşdıran, konkretləşdirən sözə yaxud da ki, söz birləşməsinə deyilir. Bütün cümlə üzvlərinin əlavəsi olur. Hətta xitabların da əlavəsi olur. Baxmayaraq ki, xitablar cümlə üzvü deyirlər. İndi mən bütün cümlə üzvlərinə aid əlavələr yazacağım. Həmçinin birazdan qeyd eləyəcəm ki, söz birləşməsində də aslı tərəfin əlavəsi olur. Xitabların əlavəsinə də aid nümunələr göstərəcəm və əlavələrdə durğu işarələrinin qoyulması haqqında danışacağım. Başlayaq mübtədanın əlavəsindən. Mübtəda hansı suala cavab verir? Kim, nə, hara? Əlavə hansı cümlə üzvünə aiddirsə, deməli onun da sualına cavab verəcək. Məsələn, deyirəm ki, Leyla şagirdim əlaçıdır. Qeyd edeyim ki, əlavə aid olduğu üzvdən mütləq sonra işlənməlidir. Ona görə də tərifində deyirlər ki, özündən əvvəl gələn üzvün mənasını izah edib konkretləşdirir. Yəni, özündən sonraki üzvdən onun bir izah etmə, aydınlaşdırma vəziyyəti yoxdur. Əlavə hansı üzvə aiddirsə, ondan ya treyindən ayrılır, ya da virgül qoyulur, yəni bağlayıcısından da istifadə oluna bilər. Burada gördüyümüz kimi treydən istifadə olunub. Biz treyini silib, yerinə virgül yazıb, burada yəni bağlayıcısını da əlavə eləyə bilərik. Yəni, hər hansı bir fərq yoxdur. Əvvəlki kimi yazaq. Aha. İndi, treydən əvvəlki üzvə baxaq. Leyla kim? Leyla haqqında bizə geniş məlumat verən üzv hansıdır? Şagirdim. Yəni, Leylanın mənim şagirdim olduğunu bildirir, bax bu söz. Yəni, Leyla mənim bacım deyil, qohumum deyil və başqa bir kimsə deyil, şagirdim. Şagirdim sözü Leyla haqqında biraz geniş məlumat verdi. Leyla əlaçıdır. Kim əlaçıdır? Şagirdim də mübtədaya aid olduğuna görə biz, deməli, bunu da mübtəda kimi götürürük. Əvvəlki dərsliklərdə, əvvəlki proqramlarda bunu bir yerdə götürürlər, amma son vaxtlarda mən görürəm ki, ayrılıqda qəbul edirlər. Qeyd edeyim ki, məsələn, mübtəda əgər xəbər, mübtəda bilir ki, xəbərlə şəxsə və kəmiyyətə görə uzlaşmalıdır. Ona görə mübtədanın əlavəsi də xəbərlə şəxsə və ya kəmiyyətə, kəmiyyətə görə uzlaşmalıdır. Yəni, Leyla əlaçıdır. Leylanın yerə biz o əlaçını qoyuruq. Həmçinin şagirdim əlaçısı. Bu da o. Yəni, şəxsə və kəmiyyətə görə uyğunlaşdı. Amma bəzən ola bilər ki, mübtədanla xəbər uzlaşdığı halda mübtədanın əlavəsi ilə xəbər uzlaşmır. Bu nə vaxt olur? Bəzən mübtəda bizsiz əvəzlikləri ilə bizsiz əvəzliklərlə ifadə olunanda onun əlavəsi xəbərlə şəxsə ya da kəmiyyətə görə uzlaşmaya bilər. Məsələn, deyirəm ki, siz yeni nəslin gəncləri çalışırsınız. Siz yeni nəslin gəncləri çalışırsınız. Mübtədaya baxaq, siz. Siz çalışırsınız. İkinci şəxsin cəmiyyə, burada da sınız. İkinci şəxsin cəmiyyə, şəxs olunur. İndi siz sözünün əlavəsi hansıdır? Yeni nəslin gəncləri. Yəni, siz deyəndə mən yeni nəslin gənclərini nəzərdə tuturam. Yeni nəslin gəncləri, onlar. Neçənci şəxsdir? Üçüncü şəxsin cəmiyyə. Baxın, deməli, burada ikinci şəxs, ikinci şəxs. Amma əlavə oldu üçüncü şəxsdir. Yəni, mübtədanın əlavəsi ilə xəbər artıq şəxsə görə uzlaşmadı. Aydın, biri ikinci şəxsdə oldu, biri üçüncü şəxsdə oldu. Dediyim ki, bəzən mübtəda biz ya da siz əvəzlərlə ifadə olundu da, onun əlavəsi ilə xəbər arasında uzlaşma pozula bilər. Sonra xəbərin əlavəsi ola bilər. Məsələn, deyirəm ki,
O oradadır. Kentdədir. Dədir. Xəbər hansıdır? Oradadır. İndi ora haqqında bizə məlumat verən üzv hansıdır? Kənddədir. Yəni, oranın bizə kənd olduğunu bildirir bu. Oldu xəbərin əlavəsi. İsmi xəbərin əlavəsi ola bilər, feyli xəbərin əlavəsi ola bilər. Yəni, burada hansısa bir məhdudiyyət yoxdur. Tamamlığın əlavəsi ola bilər. Məsələn, deyirəm ki, uşaqlar Zeynəbi. Müəllimlərini çox sevirlər. Sevirlər bizim hansı cümləcədir? Xəbər. Kim? Uşaqlar. Uşaqlar kimi sevirlər? Zeynəbi. İndi Zeynəb haqqında bizə hansı üzv məlumat verir müəllimlərinə? Yəni Zeynəbə müəllim olduğunu bizə bax əlavə göstərdi. Tamamlığın hansı məna növünün əlavəsi? Təsrif halda olduğuna görə vasitəsiz tamamlığın əlavəsidir. Vasitəli tamamlığın əlavəsi ola bilər, fərqi yoxdur. Təyinin əlavəsi ola bilər. Məsələn, oradakı şkafdakı kitabları götür. Götür xəbər. Nəyə götür? Kitabları. Hansı kitabları? Oradakı kitabları. İndi ora haqqında bizə hansı üzv məlumat verdi? Şkafdakı. Yəni oranın şkaf olduğunu bizə bildirdi. Aydındır. Olur təyinin əlavəsi. Zərfliyin əlavəsi ola bilər. Zərfliyin bütün məna növlərinin əlavəsi ola bilər. Məsələn, deyirəm ki, dünən ayın 16-sı külək əsirdi. Əsirdi külək. Mübtəda xəbər. Nə vaxt külək əsirdi? Dünən. Zaman zərfliyi. İndi dünənin ayın 16-sı olduğunu göstərir. Bax, gördünüz. Ayın 16-sı dünən haqqında bizə məlumat verdi. Yəni, dünən ayın 16-sı, 17-sı deyil məsələn. Biraz geniş məlumat verdi. Bayaq dediyim kimi, kitabların əlavəsi ola bilər. Deyirəm ki, qızım Nigar, bura bax. Bax, xəbər. Bura zaman zərfliyi. Kitab hansıdır? Qızım. Qızım haqqında Nigar sözü bizə biraz geniş məlumat verdi ki, yəni qızımın adı Nigardır. Oldu kitabın əlavəsi. Sonra, söz birləşmələrinin asıl tərəfinin əlavəsi ola bilər. Məsələn, üçüncü növün, ikinci növün, yaxud da ki, feyli birləşmələrin asıl tərəfinin əlavəsi ola bilər. Məsələn, deyirəm ki, onun Ləmanın kitabları sinifdə qalıb. Qalıb xəbər. İndi, nə qalıb? Harada qalıb sinifdə? Nə qalıb sinifdə? Onun kitabları. Yəni çal, bu da mənsubiyyət. Üçüncü növ təyini söz birləşməsidir mi? Onun sözü üçüncü növ təyini söz birləşməsinin asılı tərəfidir. Onun haqqında bizə məlumat verən söz hansıdır? Ləmanın sözüdür. Gördünüz, üçüncü növ təyini söz birləşməsinin asılı tərəfinin əlavəsi. Bu asılı tərəfdir, bu əsas tərəfdir. Onun haqqında da Ləman sözü bizə biraz geniş məlumat verir. Ona görə deyirəm ki, üçüncü növ təyini söz birləşməsinin asılı tərəfinin əlavəsi. Artıq biz buna mübtədanın əlavəsi deyə bilmərik. Bu cümlə üzvü olaraq mübtədadır. Amma biz buna mübtədanın əlavəsi deyə bilmərik. Mübtədanın əlavəsi olsaydı, məsələn, tutaq ki, deyirəm, kitabları sözünün əlavəsi olar. Yəni, əsas tərəfin əlavəsi olaraq işlənərdi. Bu, asıl tərəfin əlavəsi olaraq işləndiyinə görə deyirik ki, üçüncü növ təyini söz birləşməsinin əlavəsidir bu. Baxmayaraq ki, cümlədə mübtədadır. İndi bir dənə də feil birləşməyə aid, feil birləşmə asıl tərəfinə aid nümunə yazacağım. Məsələn, deyirəm ki, kəndə doğulduğu yerə gedəndə
çok sevinirdi. Çok sevinirdi. Sevinirdi xəbər. Nə zaman sevinirdi? Bu çox miqdar zərfliyi. Nə qədər sevinirdi? Nə vaxt sevinirdi? Kəndə gedəndə. Gedəndə nə anda əndə feili bağlama şəkilsidir mi? Kəndə gedəndə. Bu feili bağlama tərkibidir. İndi kənd haqqında bizə hansı üzv, hansı söz biraz geniş məlumat verir? Doğulduğu yerə. Görürüz, aslı tərəf, əsas tərəf. Eynən burada olduğu kimi. Aslı tərəfin əlavəsi oldu. Yəni, feili birləşmənin aslı tərəfinin əlavəsi oldu doğulduğu yer sözü. Buna da biz zərfliyin əlavəsi deyə bilmərik. Çünki, yenə təkrar edirəm, yəni əsas tərəfin əlavəsi kimi işləmir bu. Aslı tərəfin əlavəsi kimi işləmir. Bu belə. Sonra, bəzən testlərdə çaşırlar uşaqlar bir məqamda. Xəbərin əlavəsində, məsələn, zərfliyin əlavəsində, əgər şəkilçi ixtisarı varsa, uşaqla qarışdırılır. Məsələn, deyirəm ki, o burada evdədir. Burada burada sözünü görən kimi deyirlər zərfliyin əlavəsidir. Əslində, necə olmalı? Buradadır, evdədir. Yəni, burada dır xəbərli şəkilçi ixtisar olunur. Buradadır olur onda xəbər, evdədir də yenə bir xəbər olur. Yəni, harada sualını görən kimi, burada uşaq deyir ki, hə, yer zərfliyinin əlavəsi. Amma bu məqamda biraz diqqətli olmaq lazımdır ki, bax, belə ixtisarlar ola bilər. Bu artıq yer zərfliyinin yox, bax, burada dir xəbərli şəkilçisində görürük. İndi bu əlavədirsə, evdədir, haradadır, xəbərdir də, elə deyil mi? Bu da zərfliyi ola bilməz, axı, necə xəbər zərfliyinin əlavəsi ola bilər ki, belə bir şey mümkün deyil. Ona görə tez şəkilçini bərpa edirik. Və bilirik ki, tapırıq ki, artıq nəyin əlavəsi olaraq işlənib burada. Belə, əlavələr haqqında bu qədər. Ümid edirəm ki, izah sizin üçün faydalı oldu. Yenə də rəylərdə fikirlərinizi yazmağı unutmayın. Rəy bölməsində fikirlərinizi yazıb kanal dostlarınızla paylaşaraq və əgər videonu da bəyəndinizsə, bəyənmə butonuna basaraq basa bilərsiniz. Belə, diqqətiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənə dək. Hələlik.